Səhər şib saat 5-də qapımız döyüldü. Ürəyim düşdü, qarnıma düşdüm, qaçdım. Qapını açdım, gördüm ki, həyət doludur otomla. Dedim, Aygün, əmcəyim, qaynım arvadı, dedi ki, Nurlanı gətiriblər, yaralıdır. Dedim, hiç yaralını da bura gətirərlər, yaralını hospitala apararlar. Alın musiqinin biraz səsini. Bu səs toxunmasın ürəklərə qoy. Bülbüllər oxusun qan ağməsini. Sənin son məktubunu oxunmasın qoy. Bu məktub yazılıb şəhid qanıyla, sözlər səpənəli torpağın üstə. Vətənə borcunu verdin canınla, evinə dönürsən bayrağın üstə.